1961-ci il sentyabrın 29-unda Qubadlı rayonunun Cılfır kəndində anadan olub. 1984-cü ildə Azərbaycan Dövlət Pedagoji Universitetinin Bədii Qrafika Fakültəsini bitirib. Dəfələrlə Respublika miqyaslı və beynəlxalq sərgilərdə iştirak edib. Respublikada keçirilən Şəhriyar 90 müsabiqəsinin qalibi olub. Əsərləri dünyanın müxtəlif ölkələrində muzey və şəxsi kolleksiyalarda saxlanılır. Mürəkkəb süjetli xalça əsərlərinin maraqlı kompozisiyalara malik portret xalçaların müəllifidir. Azərbaycan Rəssamlar İttifaqının Beynəlxalq Rəssamlar İttifaqı Fondunun və Moskva Rəssamlar Birliyinin üzvüdür. Fazil Abbasquluzadə uzun illərdir xalçıcı rəssam kimi fəaliyyət göstərir və imzası ölkəmizdə və xaricdə tanınmaqdadır.